Salam çox milyonlu dünya azərbaycanlıları, salam əziz dostlar, yoldaşlar, əziz şagirdlər, tələbələr. Bəli, bu günləri Azərbaycanda tarixi bir gün yaşanmaqdadır. Məs milli qurtuluş günü tarixi günündə Azərbaycan Respublikasında qardaş Türkiyə Cumhuriyyətinin prezidenti Rəcəb Tayip Ərdoğan cənablarının səfərə baş tutmaqdadır. Və bu səfər məhz bu dəfə tarixi, qədim Azərbaycan torpağı olan Şuşa şəhərində gerçəkləşdi və təntənəli şəkildə ölkə başçımız cənab Ali başkomandan İlham Əliyev Türkiyə Respublikasının prezidenti cənab Rəcəp Tayip Ərdoğanı qarşıladı. Məhz bu tarixi günün seçilməsi də təsadüf deyil. Xalqımızın milli qurtuluş günü tarixi günündə məhz bir daha qardaş ölkənin rəhbəri, cümhurbaşkanı bir daha qardaşlığımızı sübut edərək bu gün bu gözəl gündə, bu gözəl bayram günündə öz qardaşının yanında oldu, xalqımızın yanında oldu və öz dəstəyini Azərbaycan xalqına, Azərbaycan dövlətinə bir daha canlı şəkildə yomuş etdirdi. Əziz Azərbaycan xalqı. Milli qurtuluş günü bayramınız mübarək olsun. Bəli, bu gün həqiqətən də çox qürurlandırıcı, qürurverici bir gündür. Mən də bir Azərbaycan vətəndaşı olaraq, Azərbaycan ziyalısı olaraq, Azərbaycan müəllim olaraq, tarix müəllimi olaraq bu qürurlu günün sevincini, qürurunu yaşamaqdan və öz fikirlərimi siz əziz izleyicilərimlə də bölüşmək istəyirəm. Məs 2021-ci il tarixi, 15 iyun 2021-ci il tarixində Azərbaycanın qədim tarixi şəhər olan Qədim Şuşamızda, Qarabağın mədəniyyət paytaxtı, Azərbaycanımızın mədəniyyət paytaxtı, Türk dünyasının mədəniyyət paytaxtlarından biri olan Qədim Şuşamızda tarixi bir anlaşma baş tutdu. Bu anlaşma 2021-ci il 15 iyun tarixində qədim Şuşa şəhərimizdə işğaldan 28 il işğal altında qaldıqdan sonra azad edilmiş digər Azərbaycan oğullarının, qəhrəman Azərbaycan əsgərlərinin qanı canı bahasına Əliyevin şəkildə azad etdiyi qədim Şuşamızda tarixi bir müttəfiqlik bəyanaməsinə imza atıldı. Bəli, məhz e, cənab Ali Başkomandanımız İlham Əliyevin də qeyd etdiyi kimi Bu tarix də Əbəs yerə seçilməyib belə. Çünki 100 il bundan öncə 1921-ci ildə Məs Qars müqaviləsi, tarixi Qars müqaviləsi imzalanmışdı ki, Naxçıvanın təhlükəsizliyi məsələsi qəti şəkildə həllini tapmışdı. Məs bu gündə Şuşa şəhərində imzalanmış müttəfəllik, müttəfiqlik haqqında iki qardaş ölkə arasında, Azərbaycan Türk arasında təfiqlik münasibətləri haqqında birgə Şuşa bəyanatnaməsinin imzalanması məhz elə 100 il bundan öncə imzalanmış Qars müqaviləsindəki şərtləri də özündə əhtiva edir. Əziz xalqımız, bu nə deməkdir? Təbii ki, imzalanmış müqavilə çoxtərəfli bir müqavilədir. Burada müxtəlif sahələri əhatə edən Cumhurbaşkanı Recep Tayyip Erdoğan da qeyd etdiyi kimi 11 A4 vərəqindən ibarət hazırlanmış bir bəyanatdır, birgə bəyanama məs bu artıq imzalar atıldı. Azərbaycanla Türk arasında yeni e, strateji tərəfdaşlığın hər bir sahədə özünü əks etdirdiyi yeni bir xəritə artıq müəyyənləşdirilibdi və bu günləri bu müəyyənləşdirilmiş xərtəni özündə əks etdirən, bütün şərtlər, müddəalar özləşdətirən tarixi bəyanama birgə Şuşa bəyanaməsi imzalanmışdır. Əlavə burada qeyd etmək, qeyd etmək istərdim ki, təhsil sahəsində, səhiyyə sahəsində, eyni zamanda hərbi müdafiə sənayə sahəsində, nəqliyyat, rabitə, telekommunikasiya müxtəlif sahələri əhatə edən çoxtərəfli müqavilə imzalanmışdır. Bu günlər və bu tarixi bir müqavilədir və bir daha qədim şamızdan ölkə rəhbərimiz cənab Ali başkomandan İlham Əliyev Bütün dünya öz mesajını səsləndirdi. Eyni zamanda ə, qardaş Türkia Respublikasının Cumhurbaşkanı Rəcəb Taybərdoğan da onu qeyd etdi ki, Qarabağımız zalimlərin əlindən, zülmündən qurtulmuşdur və həqiqətən də ə, və burdan bir daha dünyanın bir yerdə mesaj verdilər. İki ölkə lideri ki, bundan sonra da ə, yüksələn xəttlə Azərbaycan-Türkiyə qardaşlığı, birlik, bərabərlik davam edəcəkdir və bu birlik əbədidir, sarsılmazdır və dönməzdir. Və mən onu xüsusən qeyd etmək istəyirəm ki, cənab Ali başkomandamız İlham Əliyev xüsusi olaraq qeyd etdi ki, burada Zəngəzur dəhlizinin açılması xüsusən hədəftədir və bu nəzərdə tutulur. Cumhurbaşkanı Recep Tayyip Erdoğan da bunu qeyd etdi və bu inanıram ki, tez qısa bir müddət dərzində bu layihə də həyata keçəcəkdir. Doğma Qarabağımız günü gündən orada quruculuq işləri daha da güclənəcək və qardaş Türkiyə Cumhuriyyətində dəstəyi ilə maddi mənəvi dəstəyi ilə quruculuq işləri sürətli şəkildə davam edəcək. Və ən əsası onu qeyd etmək istərdim ki, Şuşa bəyanatmasının imzalanması bütün dünyaya bir daha mesaj oldu ki, tarixi Şuşa şəhərimizdə imzalanmış bu müqavilə bütün dünyaya və eləcə də düşmənimiz olan Ermənistan'a və onun havadarlarına bir mesaj oldu ki, əgər gələcəkdə kimlərsə də ə, qisas hissi ilə, yəni revanşist hisslərlə hərəkətlərini davam elətdirsələr, hər hansısa bir nəsə bir təxribat baş verərsə, bu zaman artıq ə, qardaş ə, Türkiyə Cumhuriyyəti öz doğma qardaşlarının, qardaşlarının yanında olacaqdır və bu zaman artıq Azərbaycana qarşı atılmış hər hansı bir təxribat Ə, te, ə terror aktları deyim və yaxud da ki hər hansı bir hərbi təxribat və yaxud da ki Azərbaycanın qarşı atılmış hər hansı bir ə, belə də ki ə, yanlış addımlar olarsa bu zaman qardaş ə, Türkiyə Respublikası hər tərəfli Azərbaycanın yanında olacaqdır və bu birbaşa Azərbaycana qarşı edilmiş hərəkət yox eyni zamanda Türk Cümhuriyyətinə qarşı edilmiş bir hərəkət olacaqdır və bu da onu göstərir ki, bundan sonra qonşuluğumuzda olan Ermənistan Respublikası və onun gələcəkdə onu idarə edən liderləri ağıllarının ucundan belə keçirməsinə ki, Azərbaycana qarşı bundan sonra hər hansı bir təxribat törədə bilərlər, yenidən revanşistlərlə torpaqları yenidən öz xüyalarınca özlərinə geri qaytarmaq hisslərlə yaşasalar, bu onlar üçün çox ağır faciələrə gətirib çıxaracaqdır. Bir daha əziz xalqımız, əziz türk dünyası, qədim türk dünyası bu tarixi günümüz mübarək olsun. Əziz xalqımız, bir daha milli qurtuluş günü bayramımız mübarək olsun. Müstəqilliyimiz əbədi olsun, daimi olsun, dönməz olsun, sarsılmaz olsun. Və bu qüruru bizlərə yaşadan Azərbaycanın igid oğulları, Azərbaycan şəhidlərinin ruhu qarşısında baş əyirəm. Qazilərimizə uca Allahdan can sağlığı diləyirəm və sonda bir daha qeyd etmək istəyirəm. Yaşasın müzəffər Azərbaycan xalqı. Yaşasın qədim tarixə malik olan Azərbaycan dövləti. Yaşasın Azərbaycan-Türkiyə dostluğu, qardaşlığı. Qarabağ Azərbaycandır.